Kur'an-ı Kerim'de buyurulur ki, yiyin, için ama israf eləməyin. Olduğu kimi dəşlər. Kur'an'da var. Yiyin, için ama israf eləməyin. Yani bizde bayağı söhbətin bütövlüyü de məğzi mən belə başa düşdüm ki, belki de ehsan vermek müəyyən məqamda mümkündür. Bunu kabul edelim. Ancak israfçılığa karşı gitmek lazımdır. Bayağı bu süfrələri elə bezirlər, elə orada bahalı yemeklər koyurlar, elə orada bahalı işler görürlər. Biz bunun əleyhinəyik. Yani dede babadan indi Əhməd müəllim de asaqqalımız da biz görmüşük ki, süfrədə, mən demirəm, bugün elə yenə bir bozbaşı getirmi koyarsan, çıxıb yedəsən, bir kaza. Demirəm. Ancak o süfrəni o dərəcədə bəzəmək olmaz ki. Ama gəlin borza deyir ki, imkanı varsa... Mən bir dənə söz deyim, çox xahiş edirəm. İmkan ola bilər, lakin İslamın, dinin müəyyən normaları var, şəriətin müəyyən qaydaları var. Bilirsiniz, onlara da əməl eləmək lazımdır. Əgər biz onlara əməl eləmiriksə və yaxud da onu bayağılaşdırırıqsa, o artıq bizim tərəfimizdən İslam'a qarşı bir belə deyək də, saygısızlıqdır. Mən belə başa düşürəm, ha. Mənim subyektiv fikrim bunlar. Bayağıları bir neçə, çox üzr istəyirəm hazırım. Sonra vaxt kalmaz mənə. Yani her defa da çağırmıyorlar adamı. Məsələ bundadır ki, bayağıları bir Abşeron Məclisindən bir söhbət oldu bizim jurnalist kardeşimiz. Bugün de mən tamam bu işlerden yenə deyirəm, həm elmi, həm praktiki nöqteyi nəzərindən əksər məclislərdə belə deyək də, ədəbi dini elə söhbətlər gedir. Bugün. İnanınız Allah'ın birliğinde. Bəlkə şərhşünası institutunda o söhbətlər olmuyor. Elə söhbətlər gedir. Qaldı o pul məsələsinə. Mən münasibətimi bildirirəm. Amma sizə qarşı, əstağfurullah, sizə qarşı çıxmıram. Məsələn, Abşeron bölgəsində pul yoxdur, yoxdur. Nə getdi? Ölü yesinin cibindən getdi. Yoxdur. Ona görə də siz, mən sizə tərəfdarım. Ola bilsin ki, kimsə deyək ki, 5 manatlıq, 3 manatlıq, 10 əvəzini hansı şəkildəsə ödəyirsə, o başka söhbət. Ancak konkret olarak yarmada da bu ödəniş yoxdur.